həyətimizdə bir fındıq ağacı vardı. Budaqları göyə yox, uşaqlığa uzanardı. Hər budaqda bir ad, bir gülüş gizlənərdi. Mənim budağım ayrıydı, sanki məni tanıyardı. Gizlən paç oynayardı, axşam düşənə kimi. Ayaqlar torpaq içində, əllərimiz yaralı. O ağac bilirdi hamımızın sirrini. Küləyə səndə, sanki qoruyardı bizi. O fındıq ağacı qurudu, mən də səssiz böyüdüm. Onun yarpaqları töküldü, mənim içimdən uşaqlıq süzüldü. Bir ağac getdi həyətimizdən, bir uşaq gitti ürəyimdən. Balacaydım, yıxıldım kökün üstünə. Burnum dəydi torpağa, ağacın sinəsinə. O gündən qanadı hər ya isti gələndə. Sanki ağac məni özünə bağladı gizlicə. Qan qoxusu, yay günəşi torpaqdadı. Uşaqlıq belə olurmuş, bunu sonradan anladım. Ağrı keçərdi, amma o iz qalmışdı. Burnumda yox, xatirələrimdə axırdı. O fındıq ağacı qocaldı, mən də dəyişdim xəbərsiz. Onun kökü torpaqda qaldı, mən köksümdə yetim qaldım. Bir ağac sustu həyətimizdə, bir səs öldü içimizdə. Zaman gəldi, yarpaqsız qaldı. Sanki baxıb dedi, vaxtındır. Mən də baxdım, amma deyə bilmədim, getmə. Çünki uşaq artıq yox idi. O fındıq